Hörmətli izləyicilərimiz, neçə vaxtı gözlədiyimiz təmirinin bitməyin, sənədlərinin falan hazır olmağın gözlədiyimiz kompleks şəklində tikilmiş 2 və 3 otaqdan ibarət həyət evlərimizin satışı artıq başlayıb, hörmətli izləyicilər. Baxın, burada deməli 4 ədəd evimiz satılıb. Deməli arxada 55 minə 3 otaq var. Bu gördüyünüz 3 otaqlar 57 min manatdır və burada 44 min manata 2 otaqlar var. 48 min manata 2-dən 3-ə düzəlmə evlərimiz var və 3 otaqlar var. Deməli, onlardan biri ilə sizi tanış eləyəcəm. Ünvan Masazır qəsəbəsi, Cantəpə deyilən ərazi. 142 nömrəli marşrut dayanacağına hardasa 5-10 dəqiqəlik məsafədə, 56 saylı məktəbə də tam yaxındır. Birinci oradan başladım ki, baxın, bütün fasad işləri görüləcək. Nə bilim, qazdır, sudur, işıqdır, hamısı qaydasındadır. Sayğacılara müraciət olunub, gəlib qoyulacaq. Kim istəyirsə indidən behim verər, 5 günə, 10 günə alqı-satqıya gedər. Baxın, belə evlərimizdir. Deməli, bax, bunlar iki otaqlardır, hörmətli izləyicilərimiz. 44 min manata təklif olunurlar. Evin də, torpağın da kupçası var. Hamısının ayrı-ayrılıqda sənədləşməsi falan qaydasında. Kanalizasiya, mərkəzi kanalizasiya sistemidir, kəməri, fundamenti, hamısı qaydasında. Kürsülü evlərdir, hörmətli izləyicilərimiz. Masazır qəsəbəsində 44 min manatdan başlayan qiymətlərlə, dəyərli izləyicilərimiz. Baxın, toludur, atmalar yaxın məsafədədir. Bütün otaqlara zirzəmidən keçid qoyulub. Burada qalıb lak işi, şilfovkası, lakı, dolğusu. Və deməli, burada bir dənə yataq otağı. Hörmətli izləyicilər, kombi xəttlərinə qədər çəkilib. Evin də torpağında kupçası var. Baxın, bu təqdim elədiyim evin qiyməti 48 min manatdır. Görürsünüz, bütün aksesuarlar qaydasında, krişaya çıxmağa yeri var, çornopolu falan qaydasındadır. Burada da bir dənə mətbəx studiya. Hər ikisinə də pəncərə düşür, kommunallar artıq evin içindədir. 48 min manat budur. Bundan arxada 44 min manata 2 otaqdır, 55 minə 3 otaqdır, 58 minə qarşıdakı 3 otaqdır. Biri-birindən gözəl, hər çeşiddə evlərimiz var. Zəng eləyin, gəlin evləri göstərək. Sağ olun.